Mirzə Ələkbər Sabirin satirik şeylərindən ən məşhuru Oxutmuram əl çəkindi desə, yəqin yanılmarıq. Əl həzər ondan həzər, oxutmuram əl çəkin, eyləməyindən gəsər, oxutmuram əl çəkin. Burada həzər sözü işlənir. Xəzər yox ha, həzər. Onun mənası ehtiyat etmə, qorunma, özünü gözləmə deməkdir. Elə əl-həzər kəlməsi də uzaq durmaq anlamında istifadə edilir. Bu sözə Koroğlu dastanında rast gəlmişəm. Orada Koroğlu deyir ki, durub mərd meydanda göstərirəm hünər, qənimlər nərəmdən eyliyər həzər. Yəni Koroğlunun rəqibləri ondan uzaq durarlar. Hələlik bu qədər, amma bizdən uzaq durmayın. Növbəti dəfə eşidilənə deyik.